اللهم صل على محمد وآل محمد. بسم الله الرحمن الرحيم، والصلاة والسلام على سيدنا محمد وآله الطيبين الطاهرين، ولعنة الله على أعدائهم أجمعين من الآن إلى قيام يوم الدين. اللهم كن لوليك الحجة ابن الحسن صلواتك عليه وعلى آبائه في هذه الساعة وفي كل الساعة، وليا وحافظا وقائدا وناصرا ودليلا وعينا، حتى تسكنه أرضك طوعا وتمتعه فيها طويلا، وحبلنا رأفته ورحمته ودعاءه وخيره. قال الله تبارك وتعالى في كتابه الكريم: بسم الله الرحمن الرحيم، لا تجد قوما يؤمنون بالله واليوم الآخر يوادون من حاد الله ورسوله ولو كانوا آباءهم أو أبناءهم أو إخوانهم أو عشيرتهم، أولئك كتب في قلوبهم الإيمان. صدق الله العلي العظيم. إردها الله siz əzizlərlə görüşməyimizi, siz əzizlərin xidmətində olmağımızı bizə qismət elədi. İlk növbədə Zəhra TV əməkdaşlarını və siz əziz izləyicilərimizi Zəhra TV ekranlarından salamlayırıq. Keçən dəfəki verilişimizdə, ondan öncəki verilişimizdə Peyğəmbər İmam Cəfər Sadiq əleyhissalamın mövludu və Peyğəmbər və İmam əleyhissalamın fəzilətləri haqqında danışmışdıq. Belə qərar oldu ki, bugünkü verilişimiz və bundan sonraki bir neçə dənə verilişimizdə Peyğəmbər və Əhl-i Beytinin fəzilət və məqamı haqqında siz əzizlərin xidmətində duraq. Çünki Qurani Kərimlə də ki, bəzi tilkə rusul fəzzəlnə bəzəhum ələ bəz ki, Allah təbarəkə və teala Bəqərə surəsində buyurur ki, bəzi rəsulları da rəsulların belə digər rəsullardan üstün olması Quran məntiqi ilə mövcuddur ki, bəzi peyğəmbərlər, bəzi rəsullar digərlərindən üstündür. Tilkər rusul fəzzəlnə, Allah təbarəkə və teala buyurur ki, həmin rəsulları, həmin bir neçə dənə peyğəmbər var ki, onları biz fəzilətli elədik. Məqam, mənzilət, Risalət, kitab hər cəhətindən təbliğ və insanları hidayət eləmək, düz yola dəvət eləmək, nahaq yoldan, batil yoldan çəkindirmək babından belə digər peyğəmbərlərdən ki, fərq eləyirdilər. Həmin peyğəmbərləri digərlərə nisbətən biz fəzilətli elədik. Hətta Quran məntiqi ilə, Quran ayəsi ilə də ulul əzm, həm rivayətlərlə, həm Quran ayəsi ilə ki, ulul əzm deyilən peyğəmbərlərimiz var ki, 5 dənə ulul əzm peyğəmbər var, onların hər bir xüsusiyyəti və məqam və mənziləti digər peyğəmbərlərdən seçilirlər. Fəsbir kəma səbərə ulul əzm minər rusul ki, Allah təbarəkə və teala Əhqaf surəsinin 35-ci ayəsində peyğəmbərə buyurur ki, səbr elə insanlara risaləti çatdırmaqda, insanları düz yola çəkdirmaqda, dəvət eləməkdə ki, sən bu qədər əziyyət çəkirsən, səbirli ol. Kəmə səbərə ulul əzm minər rusul. Necə ki, rəsullardan, yəni peyğəmbərlərdən olan ulul əzmlər ki, var idi, həmin ulul əzm peyğəmbərlər ki, insanların haqq yola dəvət eləməkdə, risalət yolunda o qədər əziyyət çəkmişdilər və səbir eləmişdilər, sən də onlar kimi səbir elə. Quran-ı Kərimin ayələrinə baxanda, bu ayələr və bundan digər ayələrinə baxanda görürük ki, hətta Quran məntiqi ilə də bəzi peyğəmbərlər digərlərindən üstündür. Və bizim əqidəmiz, etiqadımız, hətta Quranla və rivayətlərlə, mötəbər hədis və rivayətlərimizlə əqidəmiz budur ki, Əşrəful Ənbiya, peyğəmbərlərin ən şərəflisi, ən üstünü, hətta kitab və din baxımından inna ənzəlnə zikrə və inna ləhu ləhafizun. Biz zikri, yəni Quran-ı Kərimi nazil elədik və biz onu bütün xətalardan, hər bir şeydən qoruyacaq. Quran qəti Allahın kəlamıdır. Hətta Peyğəmbər məqam və mənzilət
fəzilət baxımından ki, digər peyğəmbərlərdən ən üstün idi, seçilirdi. Onun məqam və mənzilətinin üstün olmasına dəlalət edən nişanələrdən də bir onun Qur'an-ı Kerim'in olması idi ki, Allah digər kitablar haqqında deməyib. Hətta bizim möhtəqidik ki, digər bütün kitablar, səmavi kitablar təhrif olunub, onlar dəyişilib, onlara məna verilib. Amma Qur'an-ı Kerim yeganə kitabdır ki, xaliyum minət təhrif, zərrə qədər təhrifdən və dəyişiklikdən uzaqdır. Qur'an baxımından da peyğəmbər digər peyğəmbərlərdən üstündür. Din baxımından ən üstün din bizim İslam peyğəmbərinə nazil olmuşdur ki, səmavi dinlərin ən sonuncusudur, onun da adı İslamdır. Və mən yəbtəği qeyrəli İslamə dinəm, fələn yüqbəlu minhu. Allah Qur'an-ı Kerimdə buyurur ki, kim İslamdan başqa, yəni Muhammed sallallahu aleyhi və aleyhi və səlləm risalət eləyəndən sonra, insanlara nazil olandan sonra, Muhammed İslam dinini insanlara təbliğ eləyəndən sonra, İslam dinini vacib olandan sonra və mən yəbtəği qeyrəli İslamə dinəm, kim İslamdan başqa bir din özünə seçsə, fələn yüqbəlu minhu. Ondan heç vaxt o din qəbul olunmaz. Çünki İslam dini nazil olanda, Qur'an-ı Kerim nazil olanda, Peyğəmbər bəsət eləyəndə, insanlara seçiləndə bütün səmavi kitablar və dinlər nəsx oldu, öz qüvvəsindən düşdü. Peyğəmbərin digər peyğəmbərlərdən üstün olmasına dəlalət eləyən nişanə və əlamətlərdən biri budur ki, onun dinidir. Allah Qur'an-ı Kerimdə buyurur ki, elə bir dindir ki, yalnız və yalnız o din insanlardan tələb olunar. Bəli, peyğəmbər digər peyğəmbərlərdən üstündür. Ulul əzm ki, bir siz əzizlərin nəzərinə haşiyə olaraq çıxardım ki, fəsbir kəma səbərə ulul əzm minə rüsul ki, qədimdən biz rivayətlərdə, hədislərdə, hətta böyük şəxsiyyətlərin dilindən eşitmişik ki, ulul əzm peyğəmbərlər var. 5 dənə ulul əzm peyğəmbər var. Onlardan biri də bizim İslam peyğəmbəridir. İslam peyğəmbəri ulul əzm peyğəmbərlərdən idi. Ulul əzm peyğəmbərlərin bir neçə dənə xüsusiyyəti var. Həmin xüsusiyyətlərlə bütün digər peyğəmbərlərdən seçilərlər. Məsələn, onların məqamlarından biri də imamət məqamı idi. Peyğəmbər əşrəful ənbiyadır. Peyğəmbərlərin ən üstünüdür, ən xatəmul ənbiyadır. Çünki onların ayrı bəhsləri var. Peyğəmbər niyə sonuncu idi? Sonuncu olmaq özü bir məqamın üstün olmasına dəlalət eləyirmi? İnşallah bu məsələləri gələn verilişlərimizdə siz əzizlərin xidmətində duracaq. Peyğəmbərin məqamından biri də imamət məqamı idi. Ona görə ulul əzmlərdən idi və bütün digər peyğəmbərlərdən üstün idi ki, o həm imamət məqamına nail olmuşdur ki, həminsinin İbrahim əleyhissalam digər peyğəmbərlərdən məqam və mənzilət baxımından seçilir ki, Allah buyurur ki, inni cailuka linnasi imamən. Mən bundan sonra səni insanlara imam qərar verirəm. Təhqiqat aparan alimlər, təfsir alimləri bu ayənin təfsirində imamət və peyğəmbərlik məqamını müqayisə edəndə ki, imamət məqamı üstündür, yoxsa peyğəmbərlik məqamı, belə deyirdilər ki, imamət məqamı sonuncu bir məqamdır ki, Allah Həzrəti Muhammədə, Həzrəti İbrahimə və Ulul Əzm peyğəmbərlərə əta eləmişdi. Əgər imamət məqamından üstün bir məqam olsaydı, Allah hətmən o sonuncu məqamı peyğəmbərlərə, həmin o Ulul Əzm peyğəmbərlərə verərdi. Ona görə imamət ən sonuncu və üstün məqamdır ki, Allah İbrahimi imtihan eləyəndən sonra və İbrahim imtihandan keçəndən sonra Allah ona deyir ki, inni cailuka linnasi imamən. Mən səni insanlar üçün imam qərar verirəm və qal və min zurriyyəti bəyən mənim övladlarıma da verirsən mi ilahi bu məqamı? Qal la yanalu əhdi zalimin ki, mənim əhdim, yəni bu imamət ki, bir əhddir, Allah onu istədiyi şəxslərə verər, yalnız sevdiyi şəxslərə verər, o mənim əhdim zalimlərə çatmaz. Bu ayənlə təfsir alimləri belə buyurmuşlar ki, İmamət məqamı peyğəmbərlik məqamından üstündür. Ona görə biz mötəqidik ki, Həzrət Əmir Əl-Möminin Əli ibn Əbi Talib İslam peyğəmbərindən başqa bütün peyğəmbərlərdən məqam və mənzilət baxımından üstündür. Bir rivayəti
İmam Rıza Aleyhisselam'ın İmam Rıza Aleyhisselam'dan nəql olunan bir rivayəti siz əzizlərin nəzərinə çatdırmaq istəyərdim ki, Əbdüsselam İbn Salihil Hərəvi ki, İmam Rıza Aleyhisselam'ın sahabelerinden olup, İmam Rıza Aleyhisselam'dan nakl edilir. İmam Rıza Aleyhisselam, İmam Kazım Aleyhisselam'dan, İmam Kazım Aleyhisselam, İmam Sadık Aleyhisselam'dan silsilevari gelir Emir el-Mu'minin Ali ibn Abi Talib Aleyhisselam'dan nakl olunur ki, Emir el-Mu'minin buyurur ki, ben bir gün Peygamber'e dedim, Peygamber mənə belə buyurdu. Emir el-Mu'minin buyurur ki, Peygamber mənə belə buyurdu ki, Ma xalaqallahu xalqan afzal minni və akram aleyhi minni. Yer üzərində, çünki dünənki verilişimizdə siz əzizlərin nəzərinə bir rivayət Əmir el-Möminindən oxudum ki, İmam Sadiq aleyhisselam Peyğəmbərin viladəti haqqında danışarkən Əmir el-Möminindən bir rivayət nəql elədi ki, dedi ki, Ma bərəallahu xalqan afzal min Muhammedin ki, Allah Muhammeddən daha fəzilətli bir şəxs yaratmamışdır. Həqiqətən də yer üzərində ta dünya yaranandan qiyamətə qədər mabərə Allahu nismətən xeyrən min Muhammedin. Allah yer üzərində Muhammeddən xeyirli bir nismə, yəni varlıq yaratmamışdır. Əmir əl-Möminin Peyğəmbərdən nəql eləyişi Peyğəmbər mənə belə buyurdu ki, Ma xələqəllahu xəlqən əfzələ minni. Allah məndən daha fəzilətli, üstün bir varlıq yaratmamışdır. Və əkrəm əleyhi minni və Allaha daha kəramətli, yəni Allahın yanında daha dəyərli və üstün ikinci bir varlıq yoxdur mənim kimi. Yəni Allahın yanında ən dəyərli varlıq mənəm və yer üzərində yaranmışların ən üstünü mənəm. Qalə Əliyyun əleyhissalam. Peyğəmbər bunu buyuranda Hazreti Ali Aleyhisselam Peyğəmbərə dedi: "Fəqultu ya Rasulallah, fəəntə əfzəl əm Cəbrail?" Əmir el-Möminin buyurur ki, mən Peyğəmbərə dedim ki, sən üstünsən yoxsa Cəbrail? Yəni sənin məqam və mənzilətin üstündür, yoxsa Cəbrailin məqam və mənzilətin üstündür. Fəqalə ya Ali, Peyğəmbər Hazreti Ali Aleyhisselama buyurdu ki, Ənnəllaha təbarəkə və təala fəzzələ ən Enbiyaəhul-mürsəlin alə mələikətil-müqərrəbin. Allah mürsəl peyğəmbərləri, bəzi peyğəmbərlər var ki, onlar mürsəldirlər, yəni rəsuldular. Bəzi peyğəmbərlər var ki, onlar nəbidir. Haşiyə olaraq siz əzizlərin nəzərinə çatdırım ki, nəbi, yəni peyğəmbər mənasındadır. Nəbi, yəni xəbərdar, yəni Allahdan insanlara xəbər gətirən, yəni xəbər mənasındadır. Amma xəbər sözü də elə ərəb sözüdür. Yəni həm nəbi xəbər mənasını verir, həm bizim dilimizdə işlənən xəbər də xəbər mənasını verir. Amma fərqi budur ki, nəbi budur ki, ən la yuhtəməl kizbə ki, zərrə qədər onun yalan olması ehtimal olunmaz. Ona görə də nəbi yalnız peyğəmbərə deyilər. Peyğəmbərin Allahdan gətirilən xəbərlərə nəbi xəbəri deyilər. Yəni onun yalan olması mümkün deyil, ehtimal olunmur. Amma xəbər o xəbərdir ki, ən yuhtəməli kizbə, onun yalan olması, onda naqislik olması, nöqsanlı olması ehtimal olunar. Nəbi də xəbər gətirəndir. Bəzi peyğəmbərlər var ki, onlar yalnız nəbidir. Yəni, onlar rəsul deyil. Amma bəzi peyğəmbərlər var ki, onlar həm nəbidir, həm də rəsuldur. Yəni, bəzi peyğəmbərlər var ki, Allah onlara Cəbrail əleyhisselamın vasitəsilə vəhy eləyib, onlar Cəbraili açıq-aşkar görmürdülər. Yuxu vasitəsilə Cəbrail əleyhisselamla danışırdılar. Və bəzən də Allah onları vəhy nazil eləyirdi, amma insanlara təbliğinə icazə vermirdi. Amma rəsul odur ki, onlar açıq-aşkar Cəbrail əleyhisselamla danışardılar və Allahdan gətirilən xəbərin açıq-aşkar insanlara çatdırılmasına icazə verirdi. Allah təbarək Peyğəmbər buyurur ki, o rəsulları ki, o mürsəl peyğəmbərləri Allah bütün müqərrəb mələklərindən üstün qərar vermişdir. Yəni bütün rəsul peyğəmbərlər bütün müqərrəb mələklərdən üstündür. Və fəzzələni əla cəmiin nəbiyyin vəl mürsəlin ki, Allah məni üstün eləyib, məni daha fəzilətli eləyib bütün nəbi peyğəmbərlərdən və bütün mürsəl peyğəmbərlərdən. وَالْفَضْلُ بَعْدِي لَكَ يَا عَلِي وَالْاَئِمَّ مِنْ بَعْدِكَ Məndən sonra fəzilət
O fəzilət ki, Allah onu yalnız mənə vermişdi və bütün peyğəmbərlərdən və nəbilərdən və rəsullardan məni üstün qərar vermişdi, məndən sonra həmin fəzilət sən və sənin övladların üçündür. Ona görə imamət məqamı elə bir məqamdır ki, bütün peyğəmbərlərin məqamından Əmirəl-Möminin, Əhl-Beyt əleyhissalamın məqamı bütün peyğəmbərlərin məqamından, yəni İslam peyğəmbərindən başqa bütün peyğəmbərlərin məqamından üstündür. Çünki bu xüsusi bir fəzildir. Hətta Quran məntiqi ilə, peyğəmbərdən nəql olunan rivayətlərlə xüsusi bir fəzilətdir ki, peyğəmbər və Allah təbarəkə və təala Əhl-i Beyt əleyhissalama qərar vermişdi və biz bu fəzilətlər haqqında siz əzizlərlə gələn verilişlərdə danışacağıq ki, və innəl mələikətə li xuddamina və xuddami muhibbina. Ya Əli, həqiqətən də mələklər bizim xidmətimizdədir və bizi sevən şəxslərin xidmətindədir. Bu, Allahın tərəfindən təyin olan fəzilətə görədir ki, bütün mələklər Peyğəmbərin və Əhl-i Beytin xidmətindədirlər. Ya Əli, əlləzinə yəhmilunə l-ərşə və mən xəvləhu yusəbbihunə bihəmdi Rəbbihim və yəstəğfirunə lilləzinə amənu bi vilayətina. Ərşi daşıyan mələklər, ərşi idarə edən mələklər və onların ətrafında olan mələklər Allaha istiğfar edirlər və bizim vilayətimizlə Allaha iman gətirən şəxslər üçün Allahdan bağışlanmaq istəyirlər. Ona görə mötəbər rivayətlərimizdə var ki, əsl iman əhli, əsl Allahın sevdiyi İslam, Allahın sevdiyi din, Allahın istədiyi iman, din Əhl-i Beyt əleyhissalamın yolu ilə, onların vilayəti ilə tapılan iman və dindir. Mən dəəllaha bina əfləh. Çünki Əhl-i Beyt əleyhissalam özü buyurur ki, kim Allahı bizim vasitəmizlə çağırsa əfləh, ki nicat tapar. Və mən dəəllaha bi qeyrina hələk. Kim Allahı bizim vasitəmizlə yox, bizdən başqalarının vasitəsi ilə çağırsa həlak olar. Ona görə Əhl-i Beyt əleyhissalam Allah təbarəkə və təalanın insanların arasında bir nömrəli, ilk dərəcəli bir vasitə qərar verib ki, əsl iman, əsl din, əsl haqq onların vasitəsi ilə tapılsın. Ya Əli, ləvlə nəhnu, ma xələqəllahu Adəm əleyhissalam. Ya Əli, əgər biz olmasaydıq, yəni mən və sənin əhl-i beytin, sən və sənin əhl-i beytin olmasaydı, ma xələqəllahu Adəm əleyhissalam və ləl Havva. Allah nə Adəmi yaradardı, nə Havvanı yaradardı. Ki, hətta hədis-i qudsüdə də var ki, möhtəbər, ki, müqəddəs kəlamda var ki, ki, Adəm əleyhissalam Allah yaradanda ərşər baxdı, gördü ki, orada 5 dənə nur var. Əm xələq də vahidən min qəbli, məndən qabaq birini yaratmısan mı? Allah buyurdu, bəli, bu Fatimənin atası, bu Fatimənin yoldaşı, bu da Fatimənin övladlarıdır ki, rivayətlərdə var ki, bəzi rivayətlərdə var ki, Allah onların ruhun 2000 il qabaq, bəzi mötəbər rivayətlərdə var ki, Allah onların nurun Adəmdən 14.000 il qabaq yaratmışdır. Ki, ləulak və ma xələqtul əflak. Ki, əgər sən olmasaydın, Muhammed, mən yeri göyü yaratmazdım. Ləvla əliyyun və ma xələqtukə. Əgər Əli olmasaydı, səni yaratmazdım. Ləvla Fatimətə və ma xələqtukuma. Əgər Fatimə olmasaydı, mən sizin heç birinizi yaratmazdım. Ona görə İmam Rıza əleyhissalamdan nəql olunan bu rivayətdə həmin bu hədis-i qudsi ilə bir-birini tamamlayır ki, əgər biz olmasaydıq, ləvla nəhnu, Peyğəmbər Həzrət Əleyhissalama buyurur, əgər biz olmasaydıq, ma xələqəllahu Adəm və ləl Havva, və ləl cənnətə və ləl nər və ləl səmə və ləl ərz. Ki Allah nə Adəmi yaradardı, nə Havvanı yaradardı, nə yeri yaradardı, nə göyü yaradardı, nə cənnəti yaradardı, nə də cəhənnəmi yaradardı. Ümumiyyətlə, yaranışın səbəbi Peyğəmbər və onun əhl-i beytidir. فَكَيْفَ لَا نَكُونَ أَفْزَلْ مِنَ الْمَلَائِكَ Bir halda ki, Allah hər bir şeyi bizə görə yaradıb və biz mələklərdən necə üstün ola bilmərik? فَكَيْفَ لَا نَكُونَ أَفْزَلْ مِنَ الْمَلَائِكَ Biz necə mələklərdən üstün olmaya bilərik? Ona görə yaranışın məqsədi Allah, yaranışdan məqsəd
dünyanın yer üzərinin hər bir şeyin yaranma səbəbi Peyğəmbər və onun əhlibeytidir ki, yəni Allahın yer üzərində olan höcceti. Hətta yaranışdan sonra belə ki, mötəbər rivayətlərimizdə la yəxlu zamanin min höccətin ki, heç bir zaman höccətsiz olmaz. Hər bir zamanda Allahın bir höcceti vardır və dünyanın yaşaması, dünyanın ayaq üstə olması həmin höccətin nurundandır, bərəkətindəndir. Ləvləm yekunul höccə ləsaxətil ərz ələ əhliha. Əgər höccət olmasa, həmin zamanda Allahın höcceti olmasa, əlbəttə ki, yer öz əhlin utar. Yəni, yer bir dəqiqə, bir saniyə belə öz ağırlığına tab gətirməz. Ona görə hər bir zamanda rivayətlərlə var ki, Allahın bir höcceti yaranmışdır. Allah Təbarəkə və Teala bu ayədə buyurur ki: "Ma təcidu qawman yuaddunə men haddallah." Çünki ona görə İslam peyğəmbərinin ömrünün sonlarından ta bugünkü günə qədər Əhlibeyt əleyhissəlamın peyğəmbərin həyatına baxanda, peyğəmbərin ömrünün sonlarında, hətta dünyadan köçməmiş belə ömrünün sonlarına az qalmış o bəzi ixtilaflar yarandı, bəzi çəkişmələr yarandı. O haqq və nahaqqın mövqeləri bəlli oldu və Peyğəmbər dünyadan köçəndən sonra, yəni şəhadətə çatandan sonra həmin şəxslər ki, Həzrət Əleyhisselamdan xilafəti qəsb elədilər, haqq və nahaqqı tam açıq-aşkar bəyan oldu və insanlara aydın oldu. Ona görə də Allah Təbarəkə və Teala bu ayədə buyurur. Bu ayənin mənası haqqında inşallah gələn verilişlərdə söhbət eləyəcəyik. La təcidu qawman yuvaddunə mən haddallah. Allahla düşmənçilik eləyən şəxslərə heç vaxt Peyğəmbərə buyurur Allah. La təcidu qawman yuvaddunə mən haddallah. Ki Allahla düşmənçilik eləyən şəxslərlə heç vaxt məvəddət eləməzlər. Hətta qardaşları, oğlanları, öz əşirələrindən belə olsa həmin şəxslər, gərək Allahın düşməni ilə düşmən olasan, Allahın dostu ilə dost olasan. Bu da Əhlibeyt əleyhissəlamın düşmənlərindən bəraət eləmək, onlardan bezarlıq eləmək, onlardan uzaq durmaq və onların dostları ilə dost olmaq. Bu mövzu çox geniş mövzudur. Gələn mövzumuz, verilişlərimizdə bu haqda siz əzizlərlə söhbətimiz olacaq. Bizə ayrılan vaxt sona çatdı. Allah amanında qalın. Vəssalamu aleykum və rəhmətullahi və bərakatuhu.